Qarabağ müharibəsi veteranı, Azərbaycan bayrağı ordenli İbad Hüseynov. Hoş gelmişsiniz. Teşekkür ederim davetimizi kabul ettiğiniz için. İbad Bey, Qarabağ müharibəsi veteranı kimi sizə müraciət etmək istəyirəm. Bayraq həm də bizim şərəfimizdir. Buna görə də ki, onun uğrunda can vermək hər zaman qəhrəmanlıq hesab edir. Şəhidlərimizin məzarı üzərinə də bayraq sərilir, onların ailələrinə də bayraq verilir. Bax, bu mənada deyə bilərik mi, bayraq şəhidlərimizdir, qanımızdır və ümumiyyətlə, bax, bayraq sizin üçün nədir? Bayraq bizim torpağımızdır, canımızdır, qanımızdır, vətənimizdir. Mən 92-ci ildə kəşfiyyat komanda edib. Kəşfiyyatçıların başının üzərindən 3 dənə parçanı birləşdirib, bayraq düzəldib orada asmışdım. O var, görkəmlərdə var o. Yəni, bizim gücümüz... Yəni, o sizə motivasiya verirdi hər halda. Bizim gücümüz bayraqdır. Bayraq qalxanda, millət ayağa qalxır. Bayraq qalxanda bizim qururumuz qalxır, bizim gücümüz qalxır, biz coşuruq. Yəni, bayraq bizi coşdurandır. Yəni, seldir, güclü, qüvvədir. Bizim şəhidlərimiz də qanların, canların bayraqdır onda qoyublar. Gör, şəhidlərimiz nə qədər müqəddəsdir. Ən alimiz, cənab prezident gedir şəhidlərimiz üzərində baş əyirlər. İbad bəy, bax, o bayraq uğrunda döyüşlərdə iştirak edəndə nə hisslər keçirmisiniz? Mənim həyatım bütün qələb olub. Yəni, mən həyatımda, yəni o bayraq uğrunda döyüşərək bütün həyatım qələbə olub. Bütün həyatımda qələbə çalmışım. Mən erməninin düşmənin qarşısından mən gizlənməmişəm, gizlənmədən döyüşmüşəm, mən oradan mənim meydim çıxıb, mən yaralanmışam, mən oradan meydimi çıxarıb. Mən onun o vəziyyətini görmüşəm, yani bu, qardaşımın o vəziyyəti. Xanım 94-də gəlmişdi bizim hərbisə, mən onda şəlikdə yanı gəzirdim. Yani bizim gənclərimizin əlində mən bayraq tutanda görəndə mən qürurlanıram. Bizim gənclər bilməlidir ki, vətən yolunda addımlanan addımlar qalır, yaşayır. Yani o torpaq üçün atılan addımlar müqəddəsdir. Yəni, vətən sevgisinin düsturu yoxdur, yəni ölçülmür. Yəni, o bir dənədir. Sevgi bir dənədir. Ürəkdən gəlməlidir, İbad Məhəmməd. Mən gənclərimizə arzu edirəm ki, addımların o istiqamətdə aslında, vətənin uğrunda. Yəni, tək döyüşərək qəhrəmanlıq olmur. Yəni, bütün sahədə vətəni qoruyursansa, qəlbinəsə, vətəni qoruyursansa, eləsən qəhrəmansan. Təşəkkür edirəm. Təşəkkür edirəm. İbad müəllim, Prezident İlham Əliyevin bir sözünü xatırlatmaq istəyirəm bu məqamda. Dövlət başçısı deyib ki, gün gələcək işğaldan azad olunmuş torpaqlarımızda qaldırılacaq Azərbaycan bayrağı azadlıq meydanında hərbi paradda nümayiş etdiriləcək. Sizcə həmin torpaqlarda Azərbaycan bayrağını kim sançmalıdır? Mən inanıram ki, zaman yəni yetişir, zaman gələcək bizim şanlı ordumuz, qüvvətli ordumuz zəfər qələbəsini, yəni Qarabağımızı alacaq. Şurada bizim bayrağımızı çanacaq. Cənab Zeynimiz demişkən, Qarabağda qaldırılan bayrağımız azadlıq meydanında dalğalanacaq. Mən inanıram buna. Biz bunu üçün bizim gənclərimiz hazırlanmalıdır. Yəni, mənim bu hər zaman sözümdür. Düşmən bizdən yaxşı tanıyırlar. Düşmən nə bax ki, biləcək ki, biz millət kimi, gənc kimi, xalq kimi hazırıq xanımız bir yumruq kimi Qarabağa almağa. O zaman düşmən torbağa qoyub qaçacaq. Allah qoysa, Allahın köməyi ilə. Mən inanıram ki, bizim gənclərimiz elə yetişəcək ki, elə hamı o Qarabağa bayraq sancacaq. Yeri gəlmişkən, İbad müəllim, onu soruşmaq istəyirdim. Hazır ki, gənclərin vətənpərvərlik ruhu sizi qane edirmi? Bizim gənclərimiz daha da hazırlanmalıdır. Yəni, biz bugünkü gündə danışmalı diyoruz. Əgər biz Qarabağa qayıtmaq istəyiriksə, bir ali baş komandanın tərkibində birləşməliyik. Yəni, ali baş komanda rahat-rahat komanda verməlidir. Yəni, bilməlidir ki, bu xalq hazırdır bir dəfə döyüş əmri verəndə, xalq bir nəfərə kimi qalxacaq ayağa, deməli, istəyəcək Qarabağa. Mən hər zaman deyirəm ki, gənclərimiz yəni qırılmasın, yadıqdırlar. Amma biz düşünməliyik ki, biz Qarabağda zəfər sanmalıyıq, güclə sanmalıyıq. Yəni, sürülə yox. Düşmən bilməlidir ki, bu gənclər tam hazırdır. Güclə qalxıb Qarabağımıza bayramı sanmalıyıq. İnşallah, təşəkkür edirik. İbad müəllim, buyurun. Mən gənclərimizə deyirəm ki, biz Azərbaycanın 80%-ını saxladıq, 20%-ını almaq bizim gənclərimizə düşür. Yəni, mən son sözüm oldu ki, bizim gənclərimiz o 20% alsın, bizim bayramımızı Qarabağda dalğalansınlar. Təşəkkür edirəm.